Bakının Sabunçu rayonunda bıçaqlanma hadisəsi baş verib. Hadisə Ramanı qəsəbəsi 8-ci mədən ərazisində qeydə alınıb. 52 yaşlı Oktay Fərhadoğlu Qarayev ailə münaqişəsi zəminində öz qardaşı Qorxmaz Fərhadoğlu Qarayev ilə dava edib. Nəticədə Qorxmaz qardaşı Fərhada bıçaqla zərbə indirib. Bədənin çox saylı kəsilmiş, deşilmiş yarası ilə 3 saylı şəhər klinik xəstəxanasına çatdırılan Oktay Qarayev əməliyyat olunub. Zərər çəkən çoxlu qan itirsə də, həkimlər onun həyatını xilas edə biliblər. Buna baxmayaraq yaralının vəziyyəti ağır olaraq qalır. Faktla bağlı Sabunçu rayon polis idarəsində araşdırma aparılır. Hürü Əliyeva, Firuz Asanov, Fuad Atakişiyev, Space.